Aziz həmvətənlər, böyük sevincisiylə bildirirəm ki, Laçın rayonu işğaldan azad olundu. Bütün Azərbaycan xalqını bu münasibətlə ürəkdən təbrik edirəm. Laçın rayonunun işğaldan azad olunması tarixi hadisədir. Özə bir güllə atmadan biz Laçın rayonunu qaytardıq. Düşməni buna məcbur etdik. Döyüş meydanında əldə edilmiş parlaq qələbə bu gözəl nəticəyə gətirib çıxardı ki, üç rayonumuz, Ağdam, Kəlbəcər və Laçın bizə qaytarıldı və bir güllə atmadan, bir şəhid vermədən biz bu rayonları qaytarmışıq. Laçın rayonu ölkəmizin ən böyük rayonlarından biridir. Ərazisi 1800 kvadrat kilometrdir. Laçın rayonunun zəngin təbiəti, tarixi abidələri, yeraltı sərvətləri bizim milli sərvətimizdir. Laçın rayonunun Azərbaycanın gələcək iqtisadi inkişaf işlərində mühüm rolu olacaqdır. İlk növbədə biz Laçına Laçınları qaytaracağıq. Əziz Laçınları bu gözəl hadisə münasibəti ilə ürəkdən təbrik edirəm, göz aydınlığı verirəm. İşğala Laçın rayonu düşəndə Laçın rayonunda hardasa 50 mindən bir qədər çox əhali yaşayırdı. İndi Laçın rayonunun əhalisi 80 min nəfərə çatıb. Əlbəttə ki, Laçınları qısa müddət ərzində Laçına qaytarmaq bizim əsas vəzifələrimizdən biri olacaqdır. Necə ki, bütün digər işğaldan azad edilmiş rayonlarımıza biz çalışacağıq ki, qısa müddət ərzində keçmiş məcburi köçkünləri qaytaraq. Əlbəttə, işğaldan azad edilmiş torpaqlarda mövcud olan mənzərə böyük çətinliklər yaradır. Çünki hər tərəf dağıdılıb, infrastruktur dağıdılıb, binalar sökülüb, inzibati binalar sökülüb. O yerlərdə hal-hazırda yaşamaq üçün şərait yoxdur. Ancaq biz o bölgələri, bütün rayonları bərpa edəcəyik. Vətəndaşlarımızın normal həyatı üçün bütün addımları atacaq və bildiyiniz kimi ilk layihələr artıq icra edilməyə başlamışdır. Prezidentin ehtiyat fondundan müvafiq vəsait ayrılmışdır. Füzuli Şuşa avtomobil yolunun tikintisi, Bərdə-Ağdam dəmir yolunun tikintisi artıq başlamışdır. Və bu onu göstərir ki, bu işlərdə biz maksimum səmərə ilə və eyni zamanda qısa müddət çərçivəsində öz işlərimizi planlaşdırırıq ki, vaxt itirmədən bütün işləri təşkil edək. Artıq müvafiq dövlət qurumu da yaradıldı və bu işlərin hamısı koordinasiya şəklində aparılacaqdır. Laçın rayonunda bizim böyük meşə sahələrimiz vardır. 22 min hektar sahəsi meşə sahəsidir. Bu da bizim böyük sərvətimizdir. Kəlbəcər rayonunda 24 min hektar meşə sahəsi vardır. Zənginlan və Qubadlı rayonlarında 12 min və eyni zamanda işğaldan azad edilmiş Hadrut rayonunda və Xocavənd rayonunun bir hissəsində böyük meşə sahələri vardır. Meşələr isə planetimizin ağciyərləridir. Və baxmayaraq ki, mənfur, vəhşi düşmən bizim meşələrimizi 30 il ərzində qırıb, talayıb və son müddət ərzində yandırıb, buna baxmayaraq, meşə sahələrimizin böyük hissəsi toxunulmaz qalıb, çünki düşmən o meşələrə dırmaşa bilməyib, o ucqar dağ massivlərində yerləşir. Və dağıdılmış və məhv edilmiş infrastrukturun və o cümlədən kəsilmiş ağacların bərpası da diqqət mərkəzində olacaqdır. Onu da bildirməliyəm ki, Laçın rayonunda bizim böyük çayımız uzunluğu 100 kilometrdən çox olan Həkəri çayı mənbə alır. Bu da böyük strateji əhmiyyətə malik olan məsələdir.
Ve deyə bilərəm ki, azad edilmiş torpaqlarda ondan çox bizim böyük kiçik çayımız mənbə alır. Onların arasında 4 çayı xüsusilə qeyd etmək istərdim. Çünki bu çayların uzunluğu 100 kilometrdən çoxdur. Tərtər çay 200 kilometr, Bazar çay 180 kilometrə yaxın, Xaçın çay 120 kilometrə yaxın. Bu 3 çay Kəlbəcər rayonunda yerləşir və Həkəri çayı da böyük çaylarımızdan biridir. Uzunluğu 100 kilometrdən çoxdur. Bunun çox böyük əhəmiyyəti var. Çünki bizim çaylarımız Azərbaycan ərazisində keçən əsas çayların mənbələri başqa ölkələrdə yerləşir. Kür çayı, Aras çayı, Samur çayı bizim əsas 3 çayımızın mənbələri başqa ölkələrdə yerləşir. Ancaq ölkə ərazisində 4 böyük çayın mənbə alması əlbəttə ki, böyük üstünlüyümüz idi, ancaq bu ərazilər işğal altında. İndi bu ərazilər işğaldan azad edildi və azad edilmiş torpaqların bərpası üçün, orada həyatın bərpası üçün əlbəttə ki, çay resurslarımızın çox böyük əhəmiyyəti olacaqdır. Artıq müvafiq göstərişlər verildi, su anbarlarının tikintisi nəzərdə tutulur və bu özlüyündə kənd təsərrüfatının inkişafına, ekoloji tarazlığın təmin edilməsinə çox böyük təsir edəcək amillərdən biridir. Bütövlükdə azad edilmiş bölgələrin iqtisadi potensialı, kənd təsərrüfatı, turizm potensialı çox böyükdür və biz bu potensialdan məharətlə istifadə edərək bu bölgəni, Qarabağ bölgəsini, nəinki Azərbaycanı, dünyanın ən gözəl bölgələrindən birinə çevirməliyik və əminəm ki, buna nail olacaq. Laçın rayonunun strateji əhəmiyyəti eyni zamanda ondan ibarətdir ki, rayon ərazisindən və Laçın şəhərinin içi ilə Laçın dəhlizi keçir. Və bu dəhliz bildiyiniz kimi Rusiya sülhməramlı qüvvələrinin nəzarətinə verilibdir. Uzun illər erməni silahlı qüvvələrinin, işğalçıların nəzarətində idi. Və deyə bilərəm ki, noyabrın 10-da imzalanmış birgə bəyanatda onun ilkin versiyasında bu dəhlizin erməni silahlı qüvvələrinin nəzarətində qalması ilə əlaqədar müddə var idi. Mən buna etiraz etdim və nəticədə bu dəhliz Rusiya sülhməramlı qüvvələrinin nəzarətinə verilmişdir. Hesab edirəm ki, bu çox böyük nailiyyətdir. Laçın dəhlizi beləliklə erməni işğalçı qüvvələrindən təmizlənib. Onu da bildirməliyəm ki, bəyanatın ilk versiyası üzərində işlər gedirdi, fəal gedirdi. Xüsusilə Şuşa rayonu işğaldan azad olunandan sonra qısa müddət ərzində və bəyanatın ilkin versiyasında bizə təklif edilirdi ki, Laçın dəhlizinin eni 30 kilometr olsun. Və mən buna qəti etiraz etdim və dedim ki, Ermənistan tərəfinin bu iddiası tamamilə əsassızdır. Dəhliz çərçivəsində təhlükəsizlik tədbirlərini təmin etmək üçün bu qədər geniş dəhlizə ehtiyac yoxdur. Ona görə mən bunu tamamilə qəbul edilməz təklif kimi hesab etdim və öz fikrimi bildirdim. Ondan sonra ikinci variantda Laçın dəhlizinin eni 10 kilometr nəzərdə tutulurdu. Buna da mən razılıq vermədim və nəticədə 5 kilometr eni olan dəhliz haqqında razılıq əldə edildi. 5 kilometr kifayət qədər həm bizim üçün, həm Dağlı Qarabağda yaşayan ermənilər üçün və təhlükəsizliyi təmin etmək üçün kifayət qədər məsafəni əhatə edir. Və onu da bildirməliyəm ki, uzun illər ərzində, 30 ilə yaxın aparılan danışıqlarda
Laçın rayonunun Azərbaycana qaytarılması, xüsusilə Laçın dəhlizi ilə bağlı olan məsələ həmişə çox önəmli və ayrı bir mövzu kimi müzakirə olunurdu. Ermənistan tərəfi ümumiyyətcə hesab edirdi ki, bütün Laçın rayonu onlara dəhliz kimi verilməlidir. Və əfsuslar olsun ki, bəzi qərb dairələri bu mövqeyi dəstəkləyirdi və bu da Ermənistanın mövqeyini də barışmaz edirdi və demək olar ki, düşmən tamamilə azğınlaşmışdır. Məhz bunun nəticəsində Laçın rayonunda çox ciddi məskunlaşma siyasəti aparılırdı. Digər işğaldan azad edilmiş yerlərdə qanunsuz məskunlaşma baş verirdi, amma bu dərəcədə yox, bu həcmdə yox. Məsəl üçün, əgər Ağdam, Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı rayonlarına baxsaq, orada daha çox hərbi hissələr yerləşirdi, çünki bütün evlər, binalar orada dağıdılmışdır, mənfur düşmən tərəfindən. Orada hərbiçilər yaşayırdı, onların ailə üzvləri yaşayırdı və çox az sayda mülki əhali yaşayırdı. Və xaricdən gətirilən ermənilər ora göndərilmirdi. Laçın rayonunu isə çox ciddi dərəcədə Ermənistan tərəfindən nəzarətə alınmışdır və orada çox böyük məskunlaşma proqramı icra edilmişdir. Millərlə insan orada yaşayır və bəzi məlumatlara görə bəlkə də 10 minə yaxın insan yaşayır. Yəni, Laçın rayonunu Azərbaycana qaytarmaq fikri Ermənistan rəhbərliyində olmamışdır. Və Laçın dəhlizi haqqında biz danışıqlar zamanı mövzulara toxunarkən, hər zaman həm Ermənistan, həm onun havadarları qeyd edirdilər ki, yox, Laçın rayonu ayrı mövzudur və birbaşa bizə deyilməsə də bir fikir həmişə var idi ki, Laçın rayonu hansısa formada Ermənistana qalmalıdır. Onu da bildirməliyəm, danışıqlar prosesi ilə əlaqədar istəyirəm Azərbaycan xalqı bu məlumatı məndən eşitsin. Təsadüfi deyil ki, danışıqların mərkəzində işğalda olan rayonların Azərbaycana qaytarılması məsələsi yerləşirdi, bu bizim mövqeyimiz idi. Ancaq burada da mərhələli həll nəzərdə tutulurdu, biz də bunun tərəfdarıydıq. Və birinci mərhələdə 5 rayonun Azərbaycana qaytarılması, ikinci mərhələdə isə Kəlbəcər və Laçın rayonunun Azərbaycana qaytarılması, Laçın dəhlizi istisna olmaq şərti ilə. Və Ermənistan tərəfi hər dəfə məsələ qaldırırdı ki, əgər bu 7 rayon Azərbaycana qaytarılacaqsa, mütləq Dağlıq Qarabağın statusu eyni vaxtda öz həllini tapmalıdır. O, başqa məsələdir ki, Ermənistan sadəcə olaraq danışıqlarda iştirak edərək imitasiya ilə məşğul idi və heç bir rayonu bizə qaytarmaq fikrində deyildi. Ancaq istənilən halda onların mövqeyi belə idi ki, 5 rayon qaytarıla bilər, amma Laçın və Kəlbəcər rayonlarının Azərbaycana qaytarılması üçün Azərbaycan Dağlı Qarabağın müstəqilini ya tanımalıdır, ya da ki, orada keçiriləcək səs verməni tanımalıdır və səs vermə üçün tarix müəyyən edilməlidir. Və Dağlı Qarabağa müstəqillik verilərsə, o zaman Ermənistan, Kəlbəcər və Laçın rayonlarını Azərbaycana qaytaracaq. Ancaq Laçın dəhlizi Ermənistana veriləcəkdir. Özü də dəhlizin eni müəyyən edilməmişdir. Bax, buyudur danışıqlar masasında olan məsələlər. Mən deyə bilərəm ki, bu 17 il ərzində dəfələrlə bizə müxtəlif yerlərdən, xarici dairələrdən belə siqnallar gəlirdi ki, indi 5 rayonu alın, bununla da kifayətlənin, siz müxaribədə məğlubiyyətə uğramısınız, Ermənistan müxaribədə 1-ci Qarabağ müxaribəsi nəzərdə tutulurdu, qələbə qazanıb, siz reallıqlarla razılaşın,
Şimdi 5 rayon ki size indi vəd verilir, o da büyük şeydir. Siz onu alırsınız, Laçın Kəlbəcər də qalsın sonraya, siz nə vaxt müstəqillik versəniz Dağlı Qarabağ, o vaxtda o rayonların bir hissəsi sizə qayıda bilər. Mən isə həmişə deyirdim ki, Laçın, Kəlbəcər və Şuşa Azərbaycana qayıtmasa, heç bir razılaşma ola bilməz. Və mənim mövqeyim bir çoxlarını qıcıqlandırırdı xarici ölkələrdə. Mən deyirdim ki, bizim ərazi bütünlüyümüz bərpa edilməlidir. Və deyirdim ki, müharibə variantı heç vaxt istisna olunmur. Və nəinki deyirdim, bütün bu illər ərzində bütün gücümüzü səfərbər edib ölkəmizi gücləndirirdik, güc toplayırdıq. Həm beynəlxalq müstəvidə, həm ölkə daxilində, həm iqtisadi məsələlərin həllində. Ölkəmizdə həmrəyliyin və birliyin möhkəmlənməsində, ordu quruculuğunda güc toplayırdıq. Bu gücü dəmir yumruq formasına gətirdik və düşmənin belini qırdıq. Və bugün biz yeni reallıq yaratdıq. Əgər hətta bir il bundan əvvəl bizə bəziləri deyirdilər ki, siz mövcud olan reallıqla barışın, bugün mən deyirəm, hər kəs mövcud reallıqla barışmalıdır. Və noyabrın 10-da imzalanmış bəyanata əgər kimsə müdaxilə etmək istəsə, bizim sərt mövqeyimizi görəcək. Və belə cəhdlər var. Və bu cəhdlərin bir məqsədi var ki, bu razılaşma pozulsun. Çünki bəzilərini çox qıcıqlandırır ki, artıq burada yeni təhlükəsizlik formatı yaranıbdır. Türkiyə, Rusiya birgə mərkəzin yaradılması bəyanatda təsbit edilib. Eyni zamanda burada təhlükəsizlik tədbirlərinin görülməsi və bəyanatın müddəalarının icra edilməsi bəzilərini qıcıqlandırır. Ona görə bizim işimizə əldə edilmiş razılaşmaya heç kim müdaxilə edə bilməz, razılaşma icra edilir və icra edilməlidir. Biz bir də demək istəyirəm ki, yeni reallıq yaratdıq. Qələbə çalaraq, düşmənin başını əzərək, düşməni torpaqlarımızdan qovaraq yeni reallıq yaratdıq. Hər kəs bu reallıqla barışacaq, məcbur olub barışacaq, necə ki Ermənistan barışdı. Və bu bəyanatın altında Paşinyanın imzası var. O imzalayıb bunu, məcbur olub. O əslində kapitulyasiya aktına öz imzasını qoyub. Ermənistan ya tamamilə məhv olacaqdı, ya da ki imzalayacaqdı. Başqasının buna nə dəxli var? Hər kəs getsin, öz işi ilə məşğul olsun. Bölgəmizdə yeni reallıq yarandı. Bu reallığı biz yaratdıq. Azərbaycan yaratdı bu reallığı. Biz düşməni torpaqlarımızdan qovduq. Biz BMT Təhlükəsizlik Şurasının qətnamələrini yerinə yetirdik. Neçə ildi bu qətnamələr kağız üzərində qalırdı? 27 il. 27 il bu qətnamələr sadəcə olaraq bir kağız parçası idi. Bir çoxları üçün, təkcə Ermənistan üçün yox. Başqaları üçün də. Biz deyirdik ki, beynəlxalq hüquq bizim tərəfimizdədir. BMT Təhlükəsizlik Şurasının qətnamələri tələb edir. İşğalçı qüvvələr torpaqlarından çıxsın. Amma bunun nəticəsi olmadı. Biz yeni reallıq yaratdıq. Beynəlxalq hüquq praktikasında və bölgəmizdə. Biz BMT Təhlükəsizlik Şurasının qətnamələrini icra etdik. Biz ərazi bütövlüyümüzü bərpa etdik. Biz işğala son qoyduq. Və biz bugün bölgədə yeni təhlükəsizlik və gələcəkdə, ümid edirəm ki, yeni əməkdaşlıq formatını təşkil etdik. İndi bu format nədən ibarət olacaq? Bunu həyat göstərər. Hər halda biz bu yeni əməkdaşlıq formatının yaradılması üçün lazımi işləri gördük. Öz torpaqlarımızdan düşməni qovduq və bugün bəyanatda, noyabrın 10-da imzalanmış bəyanatda göstərilən məsələlər əgər öz həllini taparsa, onda bölgəmizdə yeni əməkdaşlıq
çerçeveleri yaradılacaktır. Ona göre Laçın rayonunun bize kaytarılması elbette ki tarihi meseledir. Biz müharibə zamanı hardasa 5000'e yakın kvadrat kilometre arazini döyüş meydanında azad ettik. Müharibə yoluyla azad ettik. Ve aynı zamanda təxminən bir o kadar 5000 kvadrat kilometre yakın arazini artık sülh yoluyla qaytardıq. Elbette buna sülh yoluyla qaytarma demək olmaz. Biz düşməni məcbur etdik. Məcbur etdik. Ve düşmən artık uçurum kənarındaydı. Tamamıyla məhv olurdu. Ve bunun başka yolu yok idi. Ya tamamıyla məhv olacaktı, ya da ki kapitulyasiya aktına imza atacaktı. Bakın görün, bizim hem hərbi, hem siyasi müstəvidə ne kadar büyük uğurlarımız var. Uzun iller ne kadar düşünülmüş siyaset aparmışıq. Ve bir çox hallarda bu siyasetin əlamətlərini ictimaiyyətə təqdim edə bilmirdik. Sadece olarak çünkü bu konfidensial məlumat idi ve bizim planlarımızın reallaşmasına müdaxilə edə bilərdi. Ama çok dəqiq, məqsəd yönlü, ardıcıl siyaset apararak bir nöqtəyə vururduk. Bir məqsədimiz var idi. Torpaqlarımızı düşməndən təmizləmək və buna nail olduq. Həm döyüş meydanında, həm danışıqlar masasında və razılaşma yolu ilə. Və mən deyəndə ki, məsələnin hərbi yolu var, bunu nəzərdə tuturdum. Əgər düşmənin başını əzməsəydik, heç vaxt öz xoşu ilə düşmən bu torpaqlardan çıxmazdı. Bu işğalı əbədiləşdirmək istəyirdi və onların bütün çirkin əməlləri bu məqsədi güdürdü. Lakin rayonuna da bir eybəcər erməni adı vermişlər. Artıq yoxdur bu ad. Zibil yeşiyinə atıldı. Bütün başqa eybəcər adlarla bərabər Laçın rayonunun işğal altına düşməsi büyük faciə idi. Mən bir də demək istəyirəm ki, hər bir rayonun işğal altına düşməsi faciə idi. Amma Laçın rayonunun işğalı imkan verdi ki, Ermənistanla Dağlı Qarabağ arasında artıq yol bağlantısı olsun. Və 92-ci ilin may ayında Laçını Şuşa rayonunun işğalından bir neçə gündən sonra işğala düşməsi böyük itkimiz idi. Artıq Ermənistan bu dəhliz vasitəsilə silah, sursat, canlı qüvvə göndərirdi. Və əlbəttə ki, bu böyük itkilərə gətirib çıxardı. Və ondan sonra Kəlbəcər rayonu təxminən bir ildən sonra işğal altına düşdü. Bütün bunlar demək olar ki, sonraki işğal üçün zəmin yaratdı. Və onu da bir də demək istəyirəm ki, Laçın rayonu işğala məruz qalanda Bakıda hakimiyyət uğrunda mübarizə gedirdi. Və bu mübarizəni aparanlar Laçını, Şuşanı, Kəlbəcəri düşmənə satdı. Və demək olar ki, Azərbaycan dövlətçiliyini uçurum kənarına qoydu. Bütün bu tarixi biz yaxşı xatırlayırıq və bugün Laçın rayonunu bir güllə atmadan, bir şəhid vermədən işğaldan azad etmək böyük qələbəmizdir. Mən bir də demək istəyirəm, onu artıq demişəm, biz onsuz da Laçını da, Kəlbəcəri də, Ağdamı da alacaqdıq. Bizim planlarımız var idi və ardıcıl şəkildə bu planlara doğru biz gedirdik. Ancaq hər kəs bilməlidir ki, Kəlbəcər və Laçın rayonlarının çox çətin reliefi var. Və Kəlbəcər rayonuna əvvəlki Sovet dövründə gedən yol Ağdərə rayonundan keçirdi. Yəni Sovet vaxtında bu rayona Mardakert deyirdi. Orada ermənilər yaşayırdı. Başqa yol demək olar ki, yox idi. Biz indi Göygöl Daşkəsən rayonundan Kəlbəcərə daxil olmuşuq. Xüsusilə qış mövsümünü nəzərə alaraq, çətin relyefi nəzərə alaraq və böyük itkilərimiz ola bilər. Həm Ağdam, həm Laçın, həm Kəlbəcər rayonlarının azad edilməsi işində böyük itkilərimiz ola bilərdi və böyük vaxt sərf olunacaqdı. Ona görə bizim qələbəmiz tarixi qələbədir. Biz bir neçə rayonu döyüş meydanında düşməndən azad etdik, üç rayonu
düşməni məcbur edərək qaytardıq və beləliklə Dağlıq Qarabağ münaqişəsini həll etdik. İndi Dağlıq Qarabağ münaqişəsi artıq yoxdur. Əgər kimsə hesab edir ki, bu münaqişə hələ də davam edir, səhv edir. Dağlıq Qarabağda bugün yaşayan insanlar Azərbaycan vətəndaşlarıdır. Və mən bir də demək istəyirəm ki, onlar görəcəklər ki, vahid Azərbaycan dövləti çərçivəsində onların yaşayışı yaxşı olacaq. Onlar bu səfalətdən canlarını qurtaracaqlar. Baxın, biz indi Bərdədən Ağdama dəmir yolu çəkirik. Ağdamdan Xankəndiyə məsafə 20-30 kilometr. Amma Ermənistan paytaxtından Xankəndiyə nə qədər saat sərf eləmək lazımdır? Yük maşınları ilə, bəlkə də 10 saat. Özü də o, belə çətin, belə dağ yolları ilə. Ağdamdan isə Xankəndiyə yarım saat. Bu diktə edəcək gələcək perspektivlərimizi. Ona görə biz buna hazır olmalıyıq və öz strategiyamızı, taktiki addımlarımızı elə atmalıyıq ki, bundan sonra bu bölgədə bir dənə də təhlükə mənbəyi olmasın. Əlbəttə ki, bunun qarantı Azərbaycan ordusudur. Və əgər bu bölgənin coğrafiyasına hər kəs baxsa görər ki, bugün Ermənistanın Dağlıq Qarabağla 5 kilometr enində dəhliz birləşdirir. Bugün Dağlıq Qarabağda yaşayan ermənilər və oraya mütləq qayıdacaq azərbaycanlılar gün gələcək yenə yaxşı qonşuluq şəraitində yaşayacaqlar. Burada logistik məsələlər var, nəqliyyat məsələləri var, enerji təhlükəsizliyi var. Bütün bu məsələləri biz nəzərdən keçirəcəyik və Ermənistan rəhbərliyindən fərqli olaraq bizim strateji baxışlarımız var, bunlar artıq formalaşıb və biz məqsədə çatmaq üçün ardıcıl sürətdə gedirik. Ermənistan rəhbərliyinin hətta Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı heç bir baxışı yox idi. Onlar özləri bilmirlər nə istəyirlər. Yax deyirdilər ki, Dağlıq Qarabağ müstəqil dövlətdir. Yax deyirdilər ki, Dağlıq Qarabağ Ermənistandır. Və bu təzadlı fikirlər bir-birilə necə uzlaşa bilər? Bu nəyi göstərir? Onu göstərir ki, Ermənistan rəhbərliyi savadsız insanlardan ibarətdir. Siyasətdən başı çıxmayan insanlardan ibarətdir. Yaxşı, bu müstəqil dövlət isə, onda sənin ordun orada nə iş görür? Əgər bu müstəqil dövlət isə, hansı ki, heç kim tanımır, belə birinci Ermənistan tanımır, o necə ola bilər ki, Dağlıq Qarabağ Ermənistan başnazirinin sözləri ilə desək, Ermənistandır və nöqtə? Ona görə onların bu məsələ ilə bağlı da açıq aydın fikri yox idi. Bu idi bizim qarşımızda duran ölkə. Və əlbəttə, bir daha biz görürük və artıq işğaldan azad edilmiş torpaqlarda olarkən bir də gördüm ki, onlar bir santimetr torpaq da bizə qaytarmaq istəmirdilər. Əks təqdirdə o istehkamları qurmazdılar, onlar əbədi saxlamaq istəyirlər o torpaqları. Ona görə o saxta xəritələri düzəldirdilər, ona görə bizim şəhərlərimizə öz adlarını verirdilər, ona görə xaricdən erməniləri gətirib ora yerləşdirirdilər, hərbi cinayət törədirdilər və cavab verəcəklər bütün cinayətlərə görə. Ona görə artıq işlər praktiki fazaya keçibdir. Qiymətləndirmə prosesi tezliklə başlanacaq, dağıdılmış ziyan hesablanacaq. Hüquqi müstəvidə artıq addımlar atılır. Bunu mən artıq bildirə bilərəm Azərbaycan xalqına. Hələ ki, detalları açmaq istəmirəm. Amma bu artıq niyyət deyil, bu artıq praktiki addımlardır. Və biz onları bundan sonra da ifşa edəcəyik. Azad edilmiş torpaqlara xarici jurnalistlər dəvət olunur. Beynəlxalq media bunu işıqlandırır. Erməni vəhşiliyinin nəticələrini işıqlandırır. Və bu müddət ərzində Kəlbəcəri nə günə qoyduqlarını işıqlandırır. Vəhşilər kimi gedib hər tərəfi söküb, yandırıb, talayıb, meşələri yandırıb, kəsib.
özünü burada nece derler, esirler boyu yaşamış halk gibi takdim edilir. Esirler bu arada yaşamış halk hiç bunu etmez. Bu vehşiliği etmez. Onlar orada Azerbaycanlıların evlerinde yaşayıblar. Özleri için bir şey tikmiyorlar. Daş daşta koymuyorlar. Ancak istismar edebilirler. Bizim torpağlarımızı istismar edebilirler. Şimdi bana verilen malumata göre orada 10 binlerle hektar torpağ tahıl altındadır. Hususiyle Ağdam, Füzuli, Cebrail, Zengilan rayonlarında. Mene verilen malumata göre işgal edilmiş torpağlarda Ermenistan ilde 90 bin ton tahıl yığırdı. Ümumi Ermenistan'ın yani bu işgal edilmiş torpağlarla birlikte tahıl istihsalı 190 bin ton. Onun yarısını bizim torpağlarımızda götürürdü. Bu torpağlarımızın kanunsuz istismarıdır. Buna cevap verecek, demir ziyanı ödeyecek. Şimdi onlar bundan mahrum oldular. Şimdi öz erzak tehlikesizliğini nece temin edecekler? Orada büyük üzüm bağları mevcuduydu. Ben yolla Ağdam, Füzuli, Cebrail rayonlarına giderken görmüştüm ki birçok üzüm bağlarımız dağıtılıp o köhne şipaleller kalıp orada. Ama birçok yerlerde üzüm bağları saklanılıp ondan istifade edirdi. Bizim suyumuzdan istifade edirdi. Elektrik enerjisi istihsal edirdi. Vehşi kimi gelip başkasının torpağına onu istismar edip onun menşeini değiştirmek isteyip yaşayış mentegelerinin adlarını değiştirmek isteyip tarihi abidelerimizi yerle yeksan edip sahte tarih yaradıp haritalar derceleyip bu tamamıyla bu bölgede mevcut olan enenelere, kaydalara, Kafkaz'da mevcut olan davranış kaydalarına zittir. Bu bir de onu gösterir ki Ermeni halkının bizim bölgeyle hiçbir alakası olmuyor. Bunlar hiç vakit Kafkaz halkı olmuyor. Sonradan gelmelerdi. Biz ise artık hak adaleti berpa etmişiz. Biz tarihi hakikati berpa etmişiz. Münaqişənin həlli ilə bağlı prezident seçiləndən sonra ilk mərhələdə ümidlərim var idi, çünki danışıqlar müəyyən dərəcədə gedirdi, bəzi kiçik də olsa tərəqqi əldə edilmişdir, baza prinsipləri əsasında müəyyən addımlar atılmışdır. İşğal edilmiş torpaqların geri qaytarılması məsələsi bizi qane edirdi. Ancaq xalqların öz müqəddəratı prinsipini ərazi bütünlüyü prinsipi ilə bərabər səviyyədə tutulması bizi qane etmirdi. Amma son illər mənim də necə ki Azərbaycan xalqının əksər hissəsinin bütün ümidləri artıq tükənmişdir. Və sadəcə olaraq mən demişdim, bir də demək istəyirəm ki, nə vaxt, nəyi etmək lazımdır, necə etmək lazımdır? Hansı məqamda nə etmək lazımdır, hər şey gərək ölçülüb biçilsin. Və elə zərbə vurmalıyıq ki, düşmən o zərbədən ayılmasın. Elə zərbə vurmalıyıq ki, düşmən da bundan sonra baş qaldırmasın. Bu müharibə bizim şanlı qələbəmizdir. Biz fəxr edirik. Ancaq bizim vəzifəmiz ondan ibarətdir ki, erməni faşizmi bir daha bu bölgədə baş qaldırmasın. Əgər kimsə Ermənistana ikinci dövlət yaratmaq üçün ərazi vermək istəyirsə, versinlər, orada ikinci erməni dövləti yaratsınlar, öz ərazisinin bir hissəsini onlara versinlər, amma gəlib bizdən tələb etmək ki, tarixi, hüquqi Azərbaycan torpağında erməni dövləti yaradılsın. Bu hansı məntiqə sığır. Heç bir məntiqə, heç bir ədalətə sığmır. Sizin, bizim torpağımızda nə işiniz var? 1000 kilometrlər məsafədə yerləşən ölkələr götürün, indi qanunlar qəbul edirlər. Parlamentlər, deməli, bu məsələ müzakirə edirlər.
Ne işi var Fransa parlamentinin bizim meseleyle alakadar? Neçə ildir Fransa Minsk grubunun həmsədridir? Daşı daşı da qoyub, bir məsələnin həlli üçün praktiki addım atıb, indi məsələ həll olandan sonra görün nələr baş verir. Fransa senatı qətnamə qəbul edir ki, Dağlı Qarabağ tanınsın. Sizin belə onlardan xoşunuz gəlirsə, mən demişdim müharibə dövründə, verin Marsel şəhərini, onun adını dəyişdirin, onlara orada ikinci dövlət yaradı. Amma bizim işimizə heç kim qarışa bilməz. Bir də demək istəyirəm, Dağlı Qarabağ münaqişəsi artıq bu termin arxada qalıb və məsləhət görmürəm ki, bu termin artıq dillərdə olsun. Ancaq tarix haqqında danışanda, əlbəttə ki, bu termindən istifadə etmək olar. Biz müharibə dövründə Ermənistan ordusunu demək olar ki, məhv etdik. Mən müharibə dövrü müntəzəm olaraq düşmənin hərbi texnikasının məhv edilməsi ilə bağlı Azərbaycan xalqına məlumat verirdim. Artıq müharibə başa çatıb və artıq bölgədə yeni dövr başlayır. Amma istərdim ki, Azərbaycan xalqına məlumat verim. Biz müharibə dövründə Ermənistan ordusunu necə məhv etmişik və nəyə görə Ermənistan baş naziri o alçaldıcı kapitulyasiya aktına imzasını qoydu. Məhv edilmiş Ermənistan ordusunun texnikaları. Tank əleyhinə vasitələr 53 dənə. Smerç 4 dənə. Qrad 97 dənə. Uraqan 2. Yars 1. Tos odsaçan 1. S-300 zenit raket kompleksləri 7 atıcı qurğusu məhv edildi. İndi bunun təkcə bunun qiymətini əgər hesablasalar görərlər ki, nə qədər böyük bir zərbə vurduq Ermənistan ordusuna. Beləliklə 7 atıcı qurğu, 1 S-300 radiolokatoru və 2 S-300 aşkar etmə stansiyası məhv edildi. Avarona radiolokasiya stansiyası 1 dənə, TOR zenit raket kompleksi 5 dənə, ASA zenit raket kompleksi 40 dənə, KUB zenit raket kompleksi 4 dənə, KRUG zenit raket kompleksi 1 dənə, ZASTAVA 14 dənə, S-125 zenit raket kompleksi 2 dənə, pilotsuz uçuş aparatları 22 dənə, Elbrus əməliyyat taktiki raket kompleksi 2, ballistik raket 1, Точка У raket kompleksi 1, radioelektron mübarizə vasitələri 5 dənə, R-142 komanda qərargah maşını 2 dənə, Nebo-M radiolokasiya stansiyası 1 dənə, müxtəlif radiolokasiya stansiyaları 7 dənə, Repellent radiotexniki maniyyə vasitəsi 4 dənə məhv edilmiş və qənimət kimi götürülmüş texnika. Özü yeriyən artilleriya qurğuları Akasiya və Qvazdika 28-i məhv edilib, 5-i qənimət kimi götürülüb. Müxtəlif çaplı toplar 315 top məhv edilib, 37 top hərbi qənimət kimi götürülüb. Mina atanlar 63 məhv edilib, 62 qənimət kimi götürülüb. Xüsusi avtomobillər 10 məhv edilib, 93 qənimət kimi götürülüb. Qumbara atan 178
ganimet kimi götürülüp, traktör 10, şilka, zenit kurgusu 5 adet ganimet kimi götürülüp, atıcı silahlar 1380 atıcı silah ganimet kimi götürülüp, 7 komanda mentegesi dağıdılıp, 11 sursat ambarı dağıdılıp, tank 287 tank mahvedilip, 79 tank ganimet kimi götürülüp, toplam 366 tank. Ve siyahı devam eder. Piyadaların dövüş maşını 69'u mahvedilip, 47'si ganimet kimi götürülüp, su 25 TL'si 5'i mahvedilip, yük avtomobilleri 252 mahvedilip, 270 hərbi ganimet kimi götürülüp. Bu demək əsas verir ki, Ermənistan ordusu yoxdur, məhv eləmişik. 10 illiklər ərzində bu ordu yaradılırdı. Bu orduya silahlar, sursatlar, ən müasir texnika verilirdi. Öyü də pulsuz, bunu hər kəs bilir. İndi mütəxəssislər geçsinlər, hesablasınlar. Bu sadaladığım texnikanın qiyməti bəlkə də bir neçə milyarddır. İndi bəziləri deyilir ki, 3 milyarddan çox, bəziləri daha çox. İndi hesablayarlar. Hardandır bu kasıb ölkədə bu qədər pul? Ermənistanın xarici dövlət borcu 8 milyard dollardır. Valyuta ehtiyatları hardasa 1 milyardın üstündədir. Bu ölkə borc içindədir. Xarici dövlət borcu ümumi daxili məhsulun 60%-ni təşkil edir. Bu ölkədə indi bütün iqtisadiyyat məhv olub gedir. Müharibədən sonra milli valyuta kəlləmayallah getdi. Hardandır bu? Bu bankrotdur. Bu iflasa uğramış ölkədir. Bu qədər pul hardan ödəyim? Bir də ki, göstərsin, görün, bəs bu pul köçürmələri necə keçib? Biz beynəlxalq qurumlara da müraciət edəcəyik. Desinlər bizə, hansı kontraktlar əsasında bu pullar ödənilib? Ödənilibmi? Ödənilməyibsə, deməli, pulsuz alıb. 30 il ərzində yığdıqları texnikanı 44 gün ərzində məhv etdi. Yoxdur Ermənistan ordusu. Yoxdur. İndi canlı qüvvəsinin də məhv edilməsi ilə bağlı onlar saxta rəqəmlər verirlər. Bizdə məlumat var. İndi lazım olanda o məlumatı biz səsləndirəcəyik. Nə qədər canlı qüvvə işğalçı dövlətidir. Biz məhv eləmişik Ermənistan ordusunu. Bəs buna görə məcbur olub, diş çöküb bizim qabağımızda və kapitulyasiya aktına imza atıb. Hər kəs üçün bu dərs olmalıdır. Bildirməliyəm ki, noyabrın 10-da imzalanmış bəyanat icra edilir. Burada istərdim ki, Azərbaycan xalqı da bilsin, bəzən buna noyabrın 9-da imzalanmış bəyanat deyirlər, bəzən noyabrın 10-da. Mən bu bəyanatı Rusiya Prezidenti Vladimir Putinlə kimis o video konferans vasitəsilə, Bakı vaxtı ilə noyabrın 10-da imzalamışam. Bizim Rusiya ilə bir saat fərqimiz var, yəqin ki, bu uyğunsuzluq buna görədir. Ona görə noyabrın 10-da imzalanmış bəyanat icra edilir. Mən imzalanma mərasimindən sonra bu bəyanatı olduğu kimi Azərbaycan xalqının diqqətinə çatdırdım və bir də göstərdim ki, bizim bütün işlərimiz şəffafdır. Mən xalqın gözü qarşısında bunu imzalamışam, böyük qürur hissi ilə imzalamışam, qalib kimi imzalamışam. Və bu bəyanatın bütün mətnini Azərbaycan xalqının diqqətinə çatdırdım. Bugün isə artıq münaqişə arxada qalandan sonra bu bəyanatın icrasını şərh etmək istərdim. Deməli, birinci bənddə göstərilən məsələlər artıq təmin edilib, noyabrın 10-dan başlayaraq atəşkəs təmin edilibdir.
Hərdən bir ateşkəsin pozulması halları olur Ermənistan tərəfindən. Biz isə layiqli cavab veririk, ancaq Azərbaycan tərəfindən ateşkəsin pozulması halları olmamışdır. Və bütövlükdə ateşkəs təmin edilir. İkinci bənddə göstərilir ki, noyabrın 20-sində Ağdam rayonu Azərbaycan Respublikasına qaytarılır, bu təmin edildi. Üçüncü bənddə göstərilir ki, Dağlı Qarabağda təmas xətti və Laçın dəhlizi boyu Rusiya Federasiyasının 1960 sayda odlu silahlı hərbi qulluqçusundan 90 hərbi zirehli texnika, 380 ədəd avtomobil və xüsusi texnikadan ibarət sürməramlı kontingendi yerləşdirilir. Bu təmin edildi. Dördüncü bənddə göstərilir ki, bu bəyanatın müddəti 5 ildir və əgər müddətin bitməsinə 6 ay qalmış tərəflər buna etiraz eləməsələr, bu bəyanat və bu razılaşma uzadılır. Bu aydın məsələdir. Münaqişə tərəflərinin razılaşmalara əməl etməsinə nəzarətin səmərəliyinin artırılması məqsədi ilə Ateşkəsə nəzarət üzrə sülh məramlı mərkəz yaradılır. Bu bəyanat imzalananda bu bənd o qədər də geniş açıqlanmamışdır. Ancaq biz bunu imzalayanda artıq razılaşmışdır ki, bu mərkəz Türkiyə-Rusiya mərkəzi olacaqdır. Və bu da artıq öz həllini tapıb. Sonra 6-cı bənddə göstərilir ki, Ermənistan Respublikası 15 noyabr Kəlbəcər rayonunu və 1 dekabr tarixinə dək Laçın rayonu qaytarır və bildiyiniz kimi Rusiya tərəfi bizə müraciət edərək bir qədər vaxt istəyib və Kəlbəcər rayonunun bizə qaytarılması 15 noyabrda yox, 25 noyabrda artıq təmin edilib və deməli 6-cı bəndin bu hissəsi icra edilib Laçın rayonu Azərbaycana qaytarılıb. Laçın dəhlizi Şuşa şəhərinə toxunmayacaq 5 kilometr enliyində Rusiya sürməramlı kontingentinin nəzarəti altında qalır. Mən bu bəndi artıq şərh etmişdim. Bunun ilkin variantında 30 kilometr, ondan sonra eni 10 kilometr və bu Rusiya sürməramlı kontingentinin yox, erməni silahlı qüvvələrinin nəzarəti altında qalır. Onu da biz çatdırdıq bu bəyanatdan. Və göstərilir ki, tərəflərin razılığı əsasında növbəti 3 il ərzində Dağlı Qarabağla Ermənistan arasında əlaqəni təmin edən Laçın dəhlizi üzrə yeni hərəkət marşrutunun inşası planı müəyyən ediləcək və bununla da həmin marşrutun mühafizəsi üçün Rusiya sülh məramlı kontingentinin gələcək yer dəyişməsi nəzərdə tutulur. Mən bu məsələni də şərh etmək istərdim. Burada nə göstərilir? İndi hamı yaxşı bilir ki, Laçın dəhlizi Laçın şəhərinin içindən keçir. Və beləliklə, Laçın şəhəri o dəhlizin ortasında qalıb. Mən isə Rusiya prezidenti ilə söhbətlər əsnasında deyirdim ki, Laçın şəhəri də bizə qayıtmalıdır. Ona görə biz təklif edirik ki, yeni bir dəhliz inşa edilsin. Dağlı Qarabağı Ermənistanla birləşdirən yeni bir dəhlizin marşrutu işlənilsin və inşa edilsin. Və burada vaxta göstərilib 3 il ərzində. Ancaq mən hesab edirəm ki, biz bunu daha tez bir müddətdə edə bilərik. Yeni dəhlizin parametrləri müəyyən olunandan sonra Laçın şəhəri də bizə qaytarılacaqdır. Bu, xüsusi diqqətə layiq olan məsələdir. Çünki əgər bunu mən bu bəyanata saldırmasaydım, Laçın dəhlizi Laçın şəhərini həmişə əhatə edəcəkdir. 7-ci bənddə göstərilir ki, məcburi köçkünlər və qaçqınlar Dağlı Qarabağın ərazisinə və ətraf rayonlara BMT-nin qaçqınlar üzrə Ali Komissarlığının ofisinin nəzarəti altında geri qayıdır. Bu da önəmli məsələdir.
Azərbaycan vətəndaşları Dağlıq Qarabağın bütün yerlərinə qayıtmalıdırlar. Harda ki onlar əvvəllər yaşayıblar və bu məsələyə artıq BMT nəzarət edəcək. Əlbəttə bunun vaxtı var. Bu deməli növbəti təmaslar əsnasında həll olunacaqdır. 8-ci bənddə göstərilir ki, hərbi əsirlər, girovlar və digər saxlanılan şəxslərin habelə cəsədləri mübadiləsi həyata keçirilir. Artıq bu proses davam edir. Həm cəsədlərin mübadiləsi, həm əsirlərin və girovların. 9-cu bənddə göstərilir ki, bölgədəki bütün iqtisadi nəqliyyat əlaqələri bərpa edilir. Ermənistan Respublikası vətəndaşların nəqliyyat vasitələrinin və yüklərin hər iki istiqamətdə maneəsiz hərəkətinin təşkili məqsədi ilə Azərbaycan Respublikasının qərb rayonları və Naxçıvan Muxtar Respublikası arasında nəqliyyat əlaqəsinin təhlükəsizliyinə zəmanət verir. Nəqliyyat əlaqəsi üzrə nəzarəti Rusiyanın Federal Təhlükəsizlik Xidmətinin Sərhəd Xidmətinin orqanları həyata keçirir və tərəflərin razılığı əsasında Naxçıvan Muxtar Respublikası ilə Azərbaycanın qərb rayonlarını birləşdirən yeni nəqliyyat kommunikasiyalarının inşası təmin ediləcək. Bu 9-cu bənd sırf mənim təkidim nəticəsində salınmışdır. Çünki uzun illər müzakirə olunan deməli sülh planında belə açıq aydın müddə yox idi. Yəni nəzərə alınırdı ki, bütün kommunikasiyalar açılacaqdır və Naxçıvan Muxtar Respublikası ilə Azərbaycanın əsas hissəsini birləşdirən deməli dəhliz haqqında söz getmirdi. Hesab olunurdu ki, bu ümumi ifadə bunu ehtiva edir. Burada isə konkret göstərildi ki, Naxçıvan Muxtar Respublikası ilə Azərbaycanın əsas hissəsi arasında dəhliz yaradılır və bu dəhlizə Ermənistan yox, bu dəhlizin təhlükəsizliyi Rusiyanın Federal Təhlükəsizlik Xidmətinin Sərhəd Xidmətinin orqanları həyata keçirir. Yəni bu dəhliz tam təhlükəsiz olacaq. Eyni zamanda ikinci məsələ bu məsələni tam və gələcəyə hesablanmış çərçivədə həll etmək üçün əlavə də bənd salındı. Tərəflərin razılığı əsasında Naxçıvan Muxtar Respublikası ilə Azərbaycan qərb rayonlarını birləşdirən yeni nəqliyyat kommunikasiyasının inşası. Yəni bu nə deməkdir? O deməkdir ki, iki dəhliz olmalıdır. Əgər lazım olsa, iki dəhliz olmalıdır. Və bu bizim tarixi nailiyyətimizdir. Biz Naxçıvanı bu həm mühasirədən çıxarırıq. Eyni zamanda yeni bir nəqliyyat damarını açırıq və deyə bilərəm ki, burada bütün ölkələr buradan ancaq faydalanacaq. Azərbaycan öz ayrılmaz hissəsi olan Naxçıvanla birləşir. Azərbaycan Türkiyə ilə birləşir. Rusiya, Azərbaycan, Türkiyə, İran və Ermənistan əgər istəsə bu dəhlizə qoşula bilər və beləliklə bölgədə 5 tərəfli yeni əməkdaşlıq platforması yaradıla bilər. Artıq bu fikrimi mən həm Rusiya, həm Türkiyə prezidentlərinə çatdırmışam və həm Rəcəb Tayyip Erdoğan, həm Vladimir Putin buna müsbət yanaşıblar. Bax, budur bizim təklifimiz. Biz istəyirik ki, bölgədə uzun müddətli sülh olsun və buna nail olmaq üçün gərək əməkdaşlıq da təhlükəsizlik tədbirləri ilə birlikdə inkişaf etsin. Biz əməkdaşlığa hazır. Bizim üçün bax bu 9-cu bənddə göstərilən deməli məsələlərin arasında birinci növbəli məsələ Azərbaycanı Naxçıvan Muxtar Respublikası ilə birləşdirmək və eyni zamanda Azərbaycanla Türkiyə arasında yeni bir nəqliyyat dəhlizi yaratmaqdır. Çünki bildiyiniz kimi biz Bakı-Tbilisi-Qars dəmir yolunu bir neçə il bundan əvvəl istifadə verdik.
Bu artık Türkiye ile Azerbaycan arasında demir yolları vasıtasıyla bir bağlantıdır. Bu layihədə baş versə, əminəm ki baş verəcək, bu yeni bir bağlantı olacaq və burada 5 ölkə bundan fayda götürə bilər. Regional təhlükəsizlik və əməkdaşlıq üçün bundan da yaxşı layihə ola bilər? Yox. Kimdir bunun təşəbbüskarı? Bizik. Kim bu bəndi bura salıb? Mən. Və bugün dekabrın 1-də biz bu işlərin artıq inkişafını görürük. Mən deyə bilərəm ki, artıq göstəriş verildi, Azərbaycan dəmir yollarına göstəriş verildi ki, Horadiz-Zəngilan dəmir yolunun, hansı ki mənfur düşmən dağıdıb, o yolun deməli, təhlili aparılsın, ilkin deməli, hesablamalar aparılsın. Eyni zamanda Rusiya Federasiyasının nümayəndə heyətinin Azərbaycana etdiyi səfəri çərçivəsində o cümlədən dəmir yollarının bərpası məsələləri müzakirə olunurdu. Ermənistan dəmir yolları Rusiya dəmir yollarına məxsusdur. 100%. Ona görə biz bu məsələni Ermənistanla yox, Rusiya ilə müzakirə edirik. Çünki Ermənistanda nə var ki, Ermənistanın özünün olsun? Ermənistan beynəlxalq münasibətlərin subyekti deyil, obyektidir. Nəyə görə? İşğala görə. O tarixi şansı itirib, müstəqil ölkə ola bilməyib, iqtisadi imkanlarını itirib, işğala görə nə qazandı? Heç nə. Bu vaxta qədər bütün lazımı tədbirləri gördük. Nəqliyyat, energetika, iqtisadi əməkdaşlıq, bütün layihələri başa çatdırdıq. Dekabrın sonunda Cənub-Qaz dəhlizi artıq tam istifadə verilir. Onun son hissəsi olan TAP istifadə verilir. Ermənistan, hardasan? Kənarda qalmısan? Bu dəhliz, bu enerji dəhlizi Ermənistandan yan keçir. Kim keçirdi? Biz. Amma mənim yadımdadır, biz Bakir bilirsin, Ceyhan neft kəmərinin marşrutunu, o vaxt mən dövlət neft şirkətində işləyirdim. Müəyyən edərkən nə qədər bizə təzyiqlər oldu, nə üçün, özü də qərb ölkələrindən, nə üçün Ermənistandan yan keçir? Bu Gürcüstandan yox, Ermənistandan keçməlidir. O vaxt aparıcı qərb ölkələri bizə şərt qoyurdu. Və hətta o vaxt biz xarici kreditlərdən çox asılıydıq. Yadımdadır, erməni təbliğatı, erməni lobbisi və erməni pərəst xarici idarələr tərəfindən aparılmış kampaniya nəticəsində Dünya Bankı bir il ərzində bizə veriləcək vəsaitin verilməsini təxirə saldı, dayandırdı. Müxtəlif bəhanələrlə güya ekoloji standartlar pozulur. Halbuki bu cəfəngiyyətdir. Ermənistan, hardasan? Bakı-Tbilisi-Ceyhan yan keçdi. Bakı-Tbilisi-Ərzurumda həmçinin. Tanapda həmçinin. İndi biz qazımızı Avropaya çatdırırıq. Sən, Ermənistan, pul qazana bilərdin. Sənin əlində kəmərin bir hissəsi ola bilərdi. Sən bu transit haqqı alacaqdın. Nədən sən özünü məhrum etdin? Dəyərdi mi bu? Bu işğalçılıq, bu düşmənçilik, bu qonşuya qarşı nifrət hissləri onları bax bugünə saldı. Biz bütün işləri gördük, nəqliyyatla, energetika ilə, nəinki neft-qaz. Biz elektrik enerjisi dəhlizi yaratdıq. Bugün Azərbaycan, Gürcüstan, Türkiyə enerji dəhlizi var. Bugün Rusiya, Azərbaycan, İran enerji dəhlizi var. Bugün Rusiya, Azərbaycan, İran nəqliyyat dəhlizi var. Və bu il bu dəhliz vasitəsilə daşınan yüklərin deməli, həcmi hardasa 30-40% artıb. Ermənistan 20 ildir ki, şimal-canub nəqliyyat dəhlizi üzərində işləyir. Ortalıqda da bir şey yox. Nə şimal-canub dəhlizi ola bilər? Oradan, o dağlardan, o mehri dağlarından dəmir yolu çəkmək olar. Adam gəlir dəli olsun ki, ora pul qoysun. Bir neçə milyard. Öyə də yaxşı tutar ki, kimsə bu pulu verdi. Sonra hara gedəcək? Ermənistan, sən dalansan, biz səni dalan elədik.
Kimsəni təcrid elədi biz. Enerji, nəqliyyat, elektroenergetika təcrid eləmişdik biz onu. Bu günlərdə bu çirkin qətnamələri qəbul edənlər və onların arxasında duranlar kömək elədi mi onlara? Yox. Bizim iradəmizə təsir elədi mi? Yox. Nəyə görə? Çünki güclü iradəmiz var. Xalq iqtidar birliyi var. Çünki Azərbaycan 93-cü ildən bu günə qədər etibarlı əllərdədir. Azərbaycana rəhbərlik edən ulu öndər və ondan sonra mən Azərbaycan xalqının maraqlarını hər şeydən üstün tutmuşuq. Ermənistan rəhbərləri kim olub? 20 il quldurlar, Kaçaryan, Sarkisyan, Xunta rejimi, 2 il yarımda indi kim olub? Erməni xalqı özü bilir. Qatar getdi, amma hələ də gec deyil, hələ də gec deyil. Hələ o qatara minə bilərsiniz, əgər bizim icazəmiz olsa, əgər bizim şərtlərimiz təmin olunsa, bundan sonra belə olacaq, ancaq belə olacaq. 7 şərt qoyan Paşinyan görəsən, indi hansı şərt qoya bilər və kimə şərt qoya bilər? Hani o 7 şərt? Getdi işinə. Azərbaycan, qondarma Dağlı Qarabağla danışıqlar aparmalıdır. Hani o şərt? Cəhənnəmə getdi. Dağlı Qarabağ Ermənistandır və nöqtə böyük, belə necə deyərlər, həvəslə bir qəhrəman kimi Xankəndidə bunu bən etdi və hamı da ona əl çalırdı. Nə oldu? Qarabağ Ermənistandır, gəlsin desin bunu. Qarabağ Azərbaycandır və ona o əl çalanlar, o kriminal rejimin nümayəndələri indi ya məhv olublar, ya fərarili yedirlər. Özləri etiraf edirlər ki, 10 mindən çox fərari var. Deyirdi ki, Şuşada bizim tarixi, qədim, bizim ürəyimiz olan, canımız olan Şuşada bunlar qondarma Dağlı Qarabağın parlamentini inşa edəcəklər. Nə oldu o parlament? Vurduq, dağıtdıq, məhv etdik. Cıdır düzündə, sərxoş vəziyyətdə, rəqs edəndə fikirləşəydi, axırı nə olacaq? Dərsini verdik. Öz bayrağımızı ucaltdıq Şuşada və bütün başqa şəhər və rayonlarımızda. Hər kəs gücümüzü gördü. Hər kəs qüdrətimizi gördü, iradəmizi gördü və bu dəmir yumruq onların belini qırdı, onların başını əzdi. Bu birlik yumruqdur, bu güc yumruqdur. Və bundan sonra Azərbaycan yalnız inkişaf tərəqi yolu ilə gedəcək. Bundan sonra da biz ordu quruculuğu işində əməli praktiki addımlar atacağıq, ordumuzu daha da gücləndirəcəyik. Bütün göstərişlər verildi. İradəmiz də var, təcrübəmiz də var, əvəz olunmaz təcrübə. İndi bütün ölkələr bu vətən müharibəsini, təcrübəsini öyrənirlər. Vəsaitimiz də var, xalq iqtidar birliyimiz də var və biz göstərmişik ki, böyük xalqıq, qürurlu xalqıq. Düşməni yerə vurduq, düşmənin belini qırdıq, məhv etdik. Bu tarixi qələbədir. Bu qələbə əbədi Azərbaycan tarixində qalacaq, şanlı qələbə kimi. Və mən bu günlər ərzində müharibənin ilk günündən bu günə qədər 27-si sentyabrdan dekabrın 1-inə qədər dəfələrlə Azərbaycan xalqına müraciətlər etmişəm, qələbə sevincini bölüşmüşəm, azad edilmiş şəhərlərimizin müjdəsini vermişəm. Özümü çox xoşbəxt adam hesab edirəm. Çünki bu qələbə bizim
ruhumuzu eğilmez, ruhumuzu gösterir. Gösterir ki hiç vakit Azerbaycan halkı bu vaziyetle barışmak fikrinde değil. Ve bütün halkımız, la balaca uşaklar, yaşlı insanlar, o torpağları terk edenler, kaydırmak arzularıyla olanlar, o torpağlarda hiç olmayan ama o bölgelerden olan genç neslin nümayəndələri bir arzuyla, biz hamımız bir arzuyla yaşamışıq ve bu arzunu hayata geçirmişik. Bugün bütün bizim arzularımız Çin olub. Bu doğrudan da büyük hoşbəxtlikdir her birimiz için. Ve artık müharibə arxada kaldı. Bizim ülkemiz için yeni dövr başlayır, quruculuq dövrü, yeni quruculuq dövrü, inkişaf dövrü, azad edilmiş ərazilərimizin bərpası dövrü. Ve ben tam eminim ki, Azerbaycan halkı bu dövrdə de birlik, həmrəylik gösterecek, güclü irade gösterecek. Azerbaycan halkı yine de birleşerek bu dağıdılmış şehirleri, kentleri bərpa etmek için elinden geleni edecektir. Biz büyük ve gururlu halk kimi bundan sonra yaşayacağız. Beynəlxalq müstəvidə öz sözümüzü demişik, bölgədə öz sözümüzü demişik, istədiyimizə nail olmuşuq və əminəm ki, bundan sonra bizim xalqımızı təhlükəsiz və xoşbəxt həyat gözləyir. Bu günlər ərzində mən bilirəm ki, mənim hər bir çıxışımı Azərbaycan xalqı səbirsizliklə gözləyirdi. Çünki ilk günlərdən biz qələbə qazanmışdıq və bu 44 gün ərzində bir gündə olmamışdır ki, harasa da bir geriyə çəkilək. Bir dəfə də, halbuki müharibələrdə belə olur. Ordular hücum edir, geri çəkilir, taktiki manövrlar eləyir. Bir gündə biz geri çəkilmədik. Yaralanmış və ağır vəziyyətdə olan əskərlərimiz hospitallarda, həstəxanalarda deyirlər ki, tezliklə sağalaq, qayıdaq döyüş bölgəmizə. Şəhidlərimizin ruhu şad olsun, onların valideynləri onları dəfn edərkən deyirlər ki, vətən sağ olsun. Deyirlər ki, ancaq irəli, ancaq irəli Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mülki vətəndaşlar, 94 mülki vətəndaş həlak olub. 400-dən çox mülki vətəndaş vəhşi düşmən tərəfindən yaralanıb. Evi dağılmış insanlar o dağıntılardan çıxarkən deyirlər ki, ancaq irəli. Bunu bilirsiniz, hər kəs bilməlidir. Və bütün dünyaya biz göstərdik. Biz böyük xalqıq, yenilməz xalqıq. Biz qələbə qazanmışıq döyüş meydanında, siyasi müstəvidə. Bu qələbə ölkəmiz üçün yeni dövr açır. Bu dövr inkişaf, təhlükəsizlik, tərəqqi dövrü olacaqdır. Mən artıq bu mövzu ilə bağlı müraciətlərimi yekunlaşdırıram. Əminəm ki, bundan sonra əlbəttə ki, bir çox hallarda öz sözlərimi deyəcəm doğma xalqıma. Amma bu dövr müraciətlərimi yenə də hər bir Azərbaycan vətəndaşının arzuladığı sözlərlə yekunlaşdırmaq istəyirəm. Cəbrayıl bizimdir, Füzuli bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Kəlbəcər bizimdir, Laçın bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan!